Ermənistanın yürütdüyü siyasətlə bağlı sanki elə bir belə deyim, Ermənistanda müdrik siyasət yürüdülür, Ermənistanda çox şaxəli siyasət yürüdülür. Əslində Ermənistanın yürütdüyü siyasət Ermənistanı hazırki duruma salan bir siyasətin məntiqi nəticəsidir. Son nəticədə uçuruma aparır. Bəli, bəli. Ermənistan ümumiyyətlə... Hətta üzr istəyirəm, yürütdüyü siyasət dedikdə də bu məsələyə də bir qədər müdaxilə eləmək olar. Bəli, yürütdüyü... Nəyisə yürütmək üçün gələk iradən olsun. Tamamilə siyasi iradə olsun. Bəli, amma hər bir halda indi beynəlxalq aləmdə bu siyasət hesab olunur. Əgər dövlətin rəsmiləri tərəfindən addımlar atılırsa, bu siyasət hesab olunur. Təbii ki, onun nəticələrində artıq təhlil etdikdə yanlış və yaxud doğru olduğu qənaətinə gəlirik. Ermənistan bugün 2-ci Qarabağ müharibəsindən sonra Azərbaycanın regionda formalaşdırdığı sözün əsl mənasında yeni reallıqlara qarşı sanki addımlar atır. Baxın, nə edir Ermənistan? Ermənistan bugün 2-ci Qarabağ müharibəsindən sonra Rusiya sülhməramlı kontingenti regiona yerləşib. Rusiya kimlə bugün Ukraynada müharibə aparır? Qərb ölkələrində, o cümlədən də Fransa ilə. Fransadan olan keçmiş hərbçiləri, jandarma qüvvələrini, polis işçilərini regiona yerləşdirməyə çalışdı. Azərbaycan ərazisinə də yerləşdirməyə çalışdı. Amma buna nail olmadı. Hər bir halda öz ərazisinə yerləşdirdi. Və bugün həmin o qüvvələr təsadüfən 2025-ci ilə qədər, yəni sülhməramlı kontingenti mövcud olduğu dönəmə qədər mövcud olmasının da, fəaliyyət göstərməsinin də əsas səbəblərindən biridir ki, Rusiya ilə Fransanı Avropa İttifaqının mülki missiyası adı altında qarşı-qarşıya gətirsin. Digər məqam nədir? 2-ci Qarabağ müharibəsindən sonra yeni reallıqların şərtlərindən biri də Türkiyənin regiona yerləşməsidir. Təbii ki, indi Türkiyənin regiona yerləşdirməsini onlar fərqli şəkildə bütün o addımları təhrif etdikləri kimi, onu da fərqli formada təhrif edib, Ermənistan tərəfindən söhbət gedir, dünyaya çatdırmağa çalışırlar və Türkiyənin də əzəli və əbədi rəqibi olan, Türkiyə tərəfindən olmasa da, təşəbbüs olmasa da, onlar tərəfindən olan, yəni İran dövlətində regiona yerləşdirməklə, təsadüfi deyil ki, İran regionda özünün, əsgərlərinin, özünün silahlı qüvvələrinin olması ilə bağlı mövqe qoymuşdur ortalığa. Təbii ki, burada Azərbaycanın razılığı olmadan bunun reallaşmayacağını hər tərəf çox gözəl bilir, amma hər bir halda onların niyyətindən xəbər verir ki, Ermənistan bu yolla da, yəni intensiv səfər trafiki, qarşılıqlı görüşlər, yüksək rəsmi şəxslərin səfərləri məhz buna hesablanmış addımdır ki, İranın müvafiq qüvvələrini regiona yerləşmək və onları da Türkiyə ilə qarşı-qarşıya gətirmək. Əslində Ermənistanın uzun illər boyu yürütdüyü, yenə də deyim, dırnaqarası siyasətin məntiqi nəticəsi nə idi? Keçmiş o münaqişəni beynəlmiləlləşdirmək, müəyyən məqamlarda xristiyan-islam dünyası arasında olan münaqişə etmək və yaxud digər formalarda dünyanın diqqətinə çatdırmaq. Elə həmin o siyasətin, həmin o addımların məntiqi ardıcıllığıdır.